Vaxtınız xeyir olsun. Mən Sevinc Osmanqızı, siz Osmanqızı TV-yə baxırsınız. Azərbaycanlı araşdırmaçı jurnalist, blogger Mehman Hüseynov və komandası yeni araşdırma çap etdi. Bu dəfəki araşdırmanın hədəfi isə Azərbaycan Yəzinkinki ən uzun müddətli nazir postunu tutan məmurlarından biri Ədliyyə Naziri Fikrət Məmmədovdur. Siz Fikrət Məmmədovu yaxşı tanıdığını düşünürsünüzsə, ekranlara yaxın əyləşin, çünki onun və ailəsinin biznesi haqqında buradan işitəcəksiniz. Beləliklə, Mehman Hüseynov qonağımızdır. Salamlayıram sizi və təşəkkür edirəm həm yayıma qatıldığınız üçün, həm daha bir möhtəşəm araşdırmaya görə. Salam Sevinç xanım. Xoş oldu bir daha sizi görməyə və bütün izləyiciləri salamlayıram. Ümid edirəm ki, faydalı bir veriliş olar və insanlar üçün belə deyək də, çox sualların cavabı tapılacaq bugün bu söhbətimizdə. Sizin özünüzdən eşitmək istərdim. Beləliklə, Fikrət Məmmədovun, nazirin ailəsi haqqında nələri üzə çıxara bildiniz? Bildiyimə görə, iki oğlu, hər ikisi, daha doğrusu biri artıq hüquqşünasdır, digər hüquqşünas olmağa hazırlaşır. Amma belə məlum olur ki, özü hüquqşünas olsa da biznesi heç də hüquq olan bir yerdə deyildir. Ərzaqdır, inşaat, ərzaqdır və iaşə obyektidir. Sizin özünüzdən eşitmək istəyirəm. Nələr üzərə çıxarmaq oldu bu araşdırma nəticəsində? Deməli, Sevinç xanım, ilk əvvəl ondan başlamaq istəyirəm ki, bizim ümumiyyətlə araşdırmalarımız təsadüfən olmur. Yəni, bu mövzular təsadüfən seçilmir və təsadüfi adamlar olmur. Bu araşdırma əslində bu Ədliyyə Naziri Fikrət Məmmədovun oğlu Fariz Məmmədov haqqında gedən araşdırmada bəzi məqamlar var. Misal üçün, mən izləyiciləri əvvəlki araşdırmaya dəvət edirəm baxmağa. Və bu demək ki, bu artıq hansısa araşdırma videosunun davamıdır. Və davamı olaraq bu sual, insanlarda sual yaranıb ki, bu hansı araşdırmanın ikinci hissəsidir? Biz bir ay bundan qabaq Milli Onkologiya Mərkəzinin direktoru Cəmil Əliyev haqda və Onkologiya Mərkəzində olan korrupsiya haqda araşdırma eləmişdik, ictimaiyyətə təqdim eləmişdik və dünən yayılan belə deyək də, hüquqşünas vəkil Fariz Məmmədov haqda araşdırma da həmin o araşdırmanın ikinci hissəsidir. Niyə bunu ikinci hissə adlandırırıq? Çünki yenə deyirəm ki, bu araşdırma təsadüfən çıxmayıb. Bu araşdırma ümumiyyətlə nədən başlayıb, onu bildirim. Biz Cəmil Əliyevlə Fikrət Məmmədovun qohumluq əlaqələri var. Bu yəni heç kimə sir deyil. Və biz gördük ki, Cəmil Əliyevin şirkətlərini, yəni Milli Onkologiya Mərkəzinin sədrindən danışıram. Cəmil Əliyevin şirkətlərini idarə edən şəxslər başqa bir şirkətləri də idarə edirlər. Və biz başladıq bunun kökünə getməyə ki, görən başqa şirkətlər arxasında hansı şəxslər durur. Və təsadüfən birini tapdıq ki, bu Fariz Məmmədov adlı bir şəxsdir. Biz başladıq araşdırmağa ki, Fariz Məmmədov kimdir görən. Ünvanını tapdıq və gördük ki, bu Aydın Nəsirov küçəsində yerləşən bir Fariz Məmmədovdur. Və biz başladıq Fariz Məmmədov haqda araşdırma aparmağa və gördük ki, Fikrət Məmmədov və ailə üzvləri, belə deyək də, onlar hamısı o ünvanda qeydiyyatdadır. Və biz elə həmin o ünvanı götürərək başladıq bizim araşdırma videosuna. Həmin ünvanda biz görürük ki, və belə deyək, və o ünvanı götürərək, ona istinad edərək, görürük ki, həmin ünvanda bir neçə şirkətlər qeydiyyatdan keçib. Bunu açıq bütün insanlar vergi xidmətinin bazasından öyrənə bilər. Bu məlumatlar açıqdır
Və biz görürük ki, həmin ünvanda bir neçə şirkət yaradılıb və biz başladıq həmin şirkətlərin izi ilə düşməyə. Elə şirkətlər var idi ki, misal üçün, restoran biznesi ilə məşğuldur. Elə şirkətlər var idi ki, vəkil bürosu kimi, vəkil məsləhətxanası kimi fəaliyyət göstərir. Və bu artıq biz yəni bu məqamı tutduq ki, deməli Cəmil Əliyevin şirkətlərini nəzarət edən şəxs Fikrət Məmmədovun oğlunun şirkətlərini nəzarət, yəni o həmin adam həm də Fikrət Məmmədovun oğlunun Paris'in şirkətlərini yəni nəzarətdə saxlayır. Və yəni bu ideya belə yarandı. Ona görə də bütün izləyicilərdən xahiş edirəm ki, əgər onlar bu videoya, bu araşdırmaya baxacaqlarsa, ilk əvvəl Milli Onkologiya Mərkəzində baş verən korrupsiya faktları haqqında videoya baxsınlar ki, bu araşdırma onlara rahat gəlsin də, belə deyək də, tez başa düşsünlər ki, Yani söhbət nədən gedir. Azerbaycan'da korrupsiyanın bir elementi de bundan ibarettir ki, qohumbazlık. Yani hatta Bəli. memurlar öz qohumlarını getirirler, qohumlar qohumlarla evlenirler ki, mal, servet kenara çıkmasın, özümüze kalsın. Ve o neticede de görürsünüz ki, bir korrupsiya araştırması növbətisinə getirip çıxarır. Ona göre ki, bunlar arasında hakikaten de bir üzvü bağlılık vardır. Çok maraqlıdır. Devam edin. Bəli. Və yəni ona görə belə deyək də, bizim hər həftə olan araşdırma videolarımız təsadüfən yəni olunmur. Və burada biz belə deyək də, yəni bu adamlar təsadüfən seçilmir. Hamısı zəncirvari bir-biri ilə bağlıdır. Və ona görə də biz bu işi davam edirik. Və elə də başladıq araşdırmağa. Biz görürük ki, Fariz Məmmədov onun tərcümə halında yazılır ki, bu sadə bir vəkildir. 12 sayılı hüquq məsləhətxanasında, vəkil məsləhətxanasında işləyir və bu heç bir maraqlısı odur ki, heç bir prosesə də çıxmır, heç bir məhkəmələrə getmir. Amma bu adam yəni heç bir məhkəmədə iştirak etməyə vəkillik yəni tərcümə halında biz onu görmürük və onun nəzarətində olan işləri də bunu görmürük ki, o hansısa məhkəmə prosesinə çıxsın, hansısa bir cinayətkarı və ya hansısa şirkəti müdafiə etsin. Biz bunu görmürük. Biz sadəcə görürük ki, o vəkildir, 12 saylı vəkil məsləhətxanasında işləyir və ancaq şirkətləri var, pul qazanır. Yəni pul qazanır. Və bu belə deyək də, şirkətlər də elə belə şirkətlər deyil. Misal üçün orada var ona məxsus BLC MMC şirkəti var, hansı ki biz aydınlaşdırdıq və arxivə müraciət etmişik və görürük ki, hələ 2012-ci ilə qədər şirkəti kimlər açıb, o açıq məlumat idi. 2012-ci ildən sonra bu məlumat artıq qapalı və gizli saxlanılır. Və 2011-ci ilin arxivini çıxardıb biz görürük ki, BLC MMC şirkətini Fariz Məmmədov şəxsən özü yaradıb, təsisçisi özü idi, direktor özü idi və BLC MMC-yə məxsus olan, yəni bu İAŞ və ərzaq sektorunda olan bir şirkətdir. Və həmin şirkət də Bakının mərkəzində və hətta Bakı Beynəlxalq Hava Limanında, yəni Heydər Əliyev adına hava limanında restoran fəaliyyət göstərir. Və biz də başladıq bu məlumatları dəqiqləşdirməyə. Biz gedirdik həmin restoranlara, həmin restoranlarda kofe, şirniyyat içirdik və Xeyli kofe o içməli olmuşsunuz. Mən bilirəm xeyli ki, hər kofe dəfə içməli olduq. qəbz götürməkdən ötürü ki, bu qəbzin üstündə Bəli, nə yazılır. qəbzdən bağlı da bir maraqlı məqam danışacağım və biz Sizə bundan sonra qəbz verməyəcəklər. Verilir. Biz elə ona gətiririk. Və biz başladıq həmin restoranlara, yaşı obyektlərinə getməyə, oturmağa, kofe içməyə ki, o qəbzi, çünki o qəbz də bir sübutdur, bir faktdır ki, təsdiq edir ki, bu restoran, misal üçün restoranın adı da Red Cup-dır, sırf BLC MMC-yə məxsusdur. Və biz bir restoranda deməli oturmuşuq, bizim komandanın bir üzvü ilə
içmişik. Yani o Targova tərəfdə olan Red Cup restoranıydı. Kofemizi içdik və biz qəbzi istədik. Bizə qəbzi təqdim ediblər və biz çıxıb getdik. Növbəti gün biz müəyyən elədik ki, həmin bu Red Cup adlanan restoranın bir filialı da deməli şəhərin mərkəzində Landmark deyilən bir bina var. Harda ki səfirliklər, bəzi səfirliklərin nümayəndələri oturur. Yəni business center belə deyək. O da Xəqani küçəsində yerləşir. Yəni bu restoranın orada filialı var. Biz həmin filiala gedirik, daxil oluruq və bizi belə şokla qarşılayırlar hamısı və pıçıldaşırlar ki, mehman gəldi, mehman gəldi. Biz yenə də davam edirik kofimizi içməyə və s. Axırda biz hesabı istəyirik və bizə inanmayacaqsınız, bizə saxta bir qəbz verirlər. Harada ki yazılır sadəcə, misal üçün, kofi 12 manat, şirniyyat 5 manat, xidmət elədi, filan kəsir, filan kəsir. Yəni, qəbzin heç bir, belə deyək də, hüquqi yükü yox idi. Yəni, orada yazılmayıb ki, bu hansı vergi çotunda dayanır, hansı şirkətə məxsusdur və s. Yəni, bax, söhbət bu restorandan, indi efirdə gedən restorandan gedir. Və biz də neylədik? Biz çıxdıq, bildirmədik ki, bizə ya heç nə özümüzü belə deyək də, lor dilində desə yandırmadıq və çıxıb getdik. Sonra biz bir dostumuzu öyrədib, həmin dostumuza pul verib bildirdik ki, axşam tərəfi imkan olsa get həmin kafedə yəni bir kofe, bir fincan kofe sifariş elə, şirniyyat sifariş elə, iç amma qəbzi götür. Çünki bizə qəbzi, saxta qəbzi verdilər. Amma biz əminik ki, orada o qəbz olmalı. Yəni, çünki müştəriyə orijinal qəbz verilməlidir və bu, yəni, bu belə tələb olunmalıdır. Və həmin dostumuzu öyrətmişik, o gedib həmin yerdə kofe içib və ona bax bu elə efirdə gedən mən videoda da göstərirəm. Ona orijinal qəbzi təqdim edirlər ki, bu restoranlar şəbəkəsi həqiqətən də BLC MMC-yə məxsusdur. Mən burada da göstərirəm və bununla da biz təsdiq edirik ki, deməli Fariz Məmmədov vəkil ola-ola restoranlar şəbəkəsinə də nəzarət edir və bu restoranlar onun şəxsən nəzarətindədir. Digər isə biz onu da bildirməliyik ki, Fariz Məmmədov vəkildir və hal-hazırda Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının başında duran şəxs Anar Bağırov da onun belə deyək də, dostudur, çox yaxın dostudur. Onlar bir müddət eyni Bakı Hüquq Mərkəzi həmin vəkil məsləhətxanasında işləmişdilər və görünən odur ki, Farizin ətrafında olan dostlar belə deyək də, onlar bu əlaqələrdən sui-istifadə eləyib vəzifədə yüksəlirlər, daha da irəli gedirlər və s. Amma Fariz yəni bir xüsusiyyəti onun xoşuma gəldi ki, o özünü vəkil kimi, sadə vəkil kimi aparır. Heç bir belə deyək də, hakim olmaq və ya prokuror olmaq, daha da yüksək vəzifələrdə oturmaq yəni istəyində deyil. Bu yaxşı haldır, amma bu demək deyil ki, o belə də, yəni qazandığı heç bir məhkəmədə iştirak etmədiyi halda bu qədər pullar qazanır. Biz onu videoda da yəni korrupsioner, oğru adlandırmamışıq. Biz sadəcə bildiririk ki, yəni bu açıq aydın faktlarla bildiririk ki, bir insanın, yəni bir adamın arxasında yəni mövzu buydu ki, bir insanın arxasında nazir ata dayananda bu ölkədə nələr etmək olur? Yəni sən heç bir məhkəmə proseslərinə getmirsən, məhkəmələrdə iştirak etmirsən, fəaliyyətin yoxdur, amma sənin şirkətlərin var, belə deyək də, İAŞ obyektlərin var və bu Bakıda da ən xod gedən belə deyək də, restoranlar şəbəkəsidir.
Əslində siz siz onu korrupsioner adlandırmasaz da, bu özü özlüyündə korrupsiyadır ki, ata nazirdir. Oğul faktiki olaraq, hətta mən deyərdim ki, biraz da uzağa gedərdim. Nəinki vəkillərin, hətta hakim biznesinə rəhbərlik edir. Bunu mənə Azərbaycanda olan vəkil dostlar danışıblar ki, həmin bu adını çəkdiyiniz şəxs ki, Anar Bağırov daha sonradan vəkillər kollegiyasının sədr gətirildi. O özü Fikrət Məmmədovun oğlunun şirkətinə rəhbəri olub. Bəli, vəkillər danışırlar ki, ümumiyyətlə, əgər sən vəkil olmaq istəyirsənsə, yaxud hüquqşünas, hakim olmaq, təyin olmaq istəyirsənsə, həmin bu şirkətin əlin altından keçməlisən. Yəni, orada nə bilim, kağız gətirib, kağız gətirən olmalısan, sürücü işləməlisən, nə işləməlisən, onların işlərini aparmalısan, orada layallıq, sədaqət qazanmalısan ki, daha sonra tramplin kimi başqa vəzifələrə təyin olsun. Yəni, bu özü-özündə korrupsiyadır. Yəni, mən bilirəm ki, siz bu sujetdə, bu araşdırmada korrupsioner adlandırmışsınız, amma bu faktın özü korrupsiyadır ki, biz Ədliyyə Naziri dövlət postunu tutur, dövlət vəzifəsini tutur, onun oğlu isə faktiki olaraq bu sektoru idarə edir. O təyin bəli, edir bəli, kim bu arada hakim olacaq və s. Bu məntiqin davamını da gətirmək istəyərdim. Elə videoda da bu həqiqətən də ağla batan bir fikirdir ki, yenə deyirəm ki, Fariz Məmmədov öz ətrafını, öz dostlarını çalışır ki, yüksək vəzifələrdə görsün. Yəni, ağla batan da ona görə ki, biz həmin araşdırmada bir məqamı da hatırlatmışıq ki, Fariz Məmmədovun yaşadığı binada onun mənzili ilə üzbəüz olan 17-ci mənzildə o yaşayır. Aydın Nəsirov, bina 9 və hansısa mənzil. Amma həmin binada, digər bir mənzildə iki şirkət yaradılıb. Deməli, bir qonşu mənzildə şirkət yaradılıb ki, qiymətləndirmə şirkətidir. Bu, yəni, hansısa məhkəmə prosesində hansısa vətəndaş öz əmlakını və ya banka borclu olduğu halda onun əmlakı müsadirə edilirsə, həmin şirkət gedir, qiymətləndirir həmin əmlakı. Yəni, başa düşdünüz, yəni, məhkəmə kimsə banka borcu var, pulu ödəyənmir və o zamin olaraq öz evini saxlayır. Əgər o pulu ödəyənmirsə, məhkəmə onun evini əlindən alır. Sadəcə yəni, bu prosesi eləmək bu da özü də korrupsiyanın bir formasıdır. Mən sadəcə altına cızmaq istəyirəm, Mehman bəy, xahiş edirəm, məni düzgün başa düşün. Mən bilirəm ki, Anar Bağırov çox cəncəl adamdır. Onu tənqid edən hər kəsi məhkəməyə verir. Buyursun, məni də versin məhkəməyə. Bu sözləri mən deyirəm, bunu mənə deyən Azərbaycandakı hüquqşünaslardır. Yəni, bu adamın dırnabaşdan ayağa dək bu korrupsiyanın içərisində batması. Yenə də bu sizin araşdırmanın obyekti deyildir. Bu mənim yerdə aldığım məlumatlara əsaslanaraq mən deyirəm ki, bu özü ən böyük korrupsiyadır ki, biz Ədliyyə Naziri təyin olunur, ədliyyə işlərinə baxır, ədalət carçısı olmalıdır, amma öz ailəsi, öz dostları isə faktiki olaraq orada özlərinin monopoliyasını yaradıblar və sən bizim məhkəmələrdədir ki, biz ədalət umuruq və başa düşmürük ki, bu hakimlər nə yeyirlər, nə içirlər, necə olur belə qərarlar çıxara bilirlər. Əslində, sizin materialınız həm də bizə mətbəxini göstərmiş olur ki, onlar harada bişirlər, həmin bu ailənin restoranlarında, şirkətlərində təcrübə keçirlər, özlərini tanıdırlar, layallıq qazanırlar, nümayiş etdirirlər və daha sonra vəzifələrə çəkilirlər. Yenə dediyim kimi, məhkəməyə vermək istəyir, çünki asandır bu saat. Hər şey onların əlindədir. İstənilən sözə görə adamları məhkəmə buyursun, Sevincə Osman qızıdır bu sözləri deyən, versin məni məhkəməyə. İmumən, mən həqiqətən minnətdaram sizə ki, siz bizi əslində barikadan o biri tərəfinə götürürsünüz. Mən əminəm ki, Fikrət Məmmədov oğlunun biznesinin olması 10 illərdir ki, hər halda 2-10 illikdir ki, məlumdur ki, nələri var, restoranları var. Amma siz həmin o əlaqəni həm də tuta bilmişsiniz ki, necə olur? Bax, bu nöqtədən bu nöqtəyə necə gəlirsə. Ona görə mən istəyərdim ki, siz mənə həmin o
əlaqə haqqında danışasınız? Yəni bu restoranları, bu İAŞ obyektlərini nə birləşdirir və necə sübut edirsiniz ki, bunlar hamısı bir şəxsə, faktiki olaraq oğlun atasına, Ədliyyə Nazirinə mənsubdur? Bəli, bəli. Və yenə də başlayıram ki, biz faktlara istinad edirik və faktlar bunu açıq mənbələrdən alırıq. Yəni vergi xidmətinin arxivindən, yəni bunu hamısını araşdırıb çıxartmaq olar. Yenə deyirəm ki, bu mexanizm çox sadədir. Biz görürük ki, Farizin yaşadığı ünvanda, yəni ilk əvvəl görürük ki, Farizin yaşadığı ünvanda şirkətlər açılıb və onun ünvanında şirkətlər qeydiyyatdadır. Misal üçün, həmin BLC, MMC misal üçün, onu da öz açmışdı. Orada başqa hansı hüquq şirkəti olsun və ya yenə deyirəm ki, onun misal üçün yaşadığı binada bir evdə qonşu, belə deyək də, qonşu bir mənzildə qiymətləndirmə bir şirkəti yaradılır. Yenə deyirəm ki, məhkəmə yolu ilə kimin əmlakı müsadirə olunursa, bir şirkət yaradılıb, o gelir onu qiymətləndirir ki, misal üçün, həmin evi filan qiymətə 40 minə satmaq olar. Yəni, o qiymətləndirir və təqdim edir məhkəməyə. Həmin binada, Fariz Məmmədovun yaşadığı binada, qonşu bir mənzildə də başqa bir şirkət açılır. Şirkətin adı da orada gelir bir hərrac şirkətidir. Hansı ki, o artıq satır, yəni bir şirkət elə bir əmlakı qiymətləndirir, o birisi şirkət isə satır. Bu da biz görürük ki, həmin ünvandadır. Bu, yəni Fariz Məmmədovun yaşadığı binada bu şirkət açılıb və biz görürük ki, həmin o şirkətlərin başında duran şəxs, orada Elçin Qafarov adlı şəxs var. Həmin şəxs Cəmil Əliyevin nəzarət etdiyi İsmayıllı Şərab MMC-nin direktorudur. Yəni, biz görürük ki, əlaqə budur ki, deməli, bir şəxs var, bu Cəmil Əliyevin, biz əvvəlki araşdırmada görürük ki, həmin şəxs Cəmil Əliyevin şirkətlərini idarə edir, orada İsmayıllı Şərab var və digər şirkətləri. Və görürük ki, bu adam Farizin yaşadığı binada başqa bir şirkət açıb və bu şirkət də sırf məhkəmə yolu ilə o vətəndaşların əlindən alınan mülklərin qiymətləndirməsini aparır və hərracda satışını aparır və bu da bir məhkəmə predmetidir. Biz görürük ki, burada yəni hüquqi proseslər gedir və bu açıq aydın məlum olur ki, bu qədər təsadüfi bir hadisə olamaz da. Yəni eyni adam iki qohum arasında iki qohumun şirkətlərini idarə edir və həmin adam da niyəsə məhz Fariz Məmmədovun yaşadığı binada yaşayır. Digər bir əlaqələndirici fakt, Fariz Məmmədovun bir çox şirkətlərini Eldar Məmmədov idarə edir. Eldar Məmmədov da biz həmin adamı necə tapdıq ki, bu Farizlə sıx əlaqədədir. Misal üçün, Fariz Məmmədovla Eldar Məmmədov 2009-cu ildə Bakıda, Azərbaycanda keçirilən referendumda birgə bir hüquq və demokratiya təşviqat qrupunda təmsil olunurlar. Bu, hakimiyyətin deməli, yaratdığı bir qrupuydu, bir seçki blokuydu və onlar həmin yerdə, ikisi də bir yerdə təmsil olunurlar və sonra biz başlayırıq Panama Papers adlanan bir belə deyək də, offshore ölkələrdə yaradılan şirkətləri gözdən keçiririk və görürük ki, Elçin həmin Eldar Məmmədov Panama adalarında şirkət yaradıb. Biz təzdən o şirkəti başlayırıq araşdırmağa, onun dərinliyinə getməyə və görürük ki, bu BLC Corp adlanan bir şirkətdir. BLC and Partners Corp, offshore şirkətidir və bu da Panama adalarında yaradılıb. İlk əvvəl bildirim ki, Bakıda Fariz Məmmədov nəzarət etdiyi Bakıdakı şirkətlərin adı BLC-dir və Panamada da BLC adlı şirkət yaradılır. Bu da təsadüfi deyil.
Və biz görürük ki, həmin Panamadakı olan şirkətin təsisçisi Eldar Məmmədovdur, amma direktoru Fariz Məmmədovun özüdür. Yəni o 2015-ci ildə həmin offshore şirkətə qoşulur və biz burada əlaqəni insanlara göstəririk ki, bu insanlar yəni bir-biri ilə tanışdılar, bunlar bir yerdə şirkət açırlar, bir yerdədirlər və biz bu gün bu video araşdırma yayılandan sonra bizə çox sayılı müraciətlər olub, mesajlar yazılıb. Biz bir gün aydınlaşdırdıq ki, Eldar Məmmədov, həmin o şirkətləri idarə edən şəxs, Fariz Məmmədovun şəxsi sürücüsüdür. Yəni, o, yəni bu qədər açıq, aydın və konkretdir. Etibarlı adamdır, dostudur, ailəlikcə dostlar. Amma yəni sürücüsü olmasaydısa belə, biz o əlaqəni göstərmişik ki, bu adamlar bir yerdədir, bu adamlar bir yerdə xaricdə şirkət açırlar. Və 2011-ci ildə Farizin Bakıda açdığı şirkət BLCMMC-ni hal-hazırda onun direktoru dəyişilib və Eldar Məmmədov təyin olunub. Və ona oxşar eyni adlı digər şirkətlər də var. BLC and Partners MMC həmin şirkətin də başında Eldar Məmmədov dayanır. Amma biz görürük ki, Fariz Məmmədov restoran, yəni biznesindən başqa da vəkil məsləhətxanalarını nəzarətdə saxlayır. Və biz, mən o videoda qeyd eləmişəm ki, Fariz vəkil sahəsinin monopoliyasını belə deyək də, əlinə götürməsə də, amma belə deyək də, onun ciddi əlaqələri olan, ciddi şübhələr doğuran vəkil məsləhətxanalar var. Hansı ki, biz düşünürük və o əlaqələri də göstəririk ki, bu vəkil məsləhətxanaları da Fariz Məmmədov idarə eləyir və onun ora təsiri var. Onun Deyəsəli, təsiri var. Uniforma tikən Monalit şirkəti ilə də Bəli, əlaqəsi bəli, var. bəli, O bəli. əlaqə nədən ibarətdir? Biz yenə görürük ki, yəni burada şirkət yaradılıb. Monolit adlı bir şirkət Ədliyyə Nazirliyinin işçiləri üçün və yəni məhkəmələrdə olan hakimlər üçün əbaları tikən bir şirkət var. Adı Monolit MMC-dir. Və biz dərhal yadımıza salırıq ki, Milli Onkoloji Mərkəzinin direktoru Cəmil Əliyevin şirkətlərinin arasında da Monolit D MMC şirkəti də var idi. Və biz burada artıq yenə də şübhə bizdə doğurdu ki, bu şirkətlər necəsə əlaqəlidir, necəsə hansısa belə Yəni deyək də, hansısa tenderləri mən özlərinə verirlər də. Yəni qohumdur, gəl sən də Nazirliyin işçilərinin uniformasını mən Eynən, tikim, tenderi eynən. verir öz qohumuna. Eynən. Möhtəşəm, yəni ki adamlarda olan hərislik, yəni bu da çox maraqlıdır ki, biz milyonlardan burada danışırıq, amma hətta uniformaları belə öz qohumlarına verirlər tenderlərini. Zəhmət olmasa mənə Fariz Məmmədovun, daha doğrusu Fikrət Məmmədovun oğlunu bu kofi biznesi barədə danışardınız. Çünki mən xatırlayıram ki, hələ illər öncə adı çıxmışdı ki, bu kofini Azərbaycana ancaq Fikrətin oğlu gətirir. Bax, bu nə məsələdir? Və o da biz onu da qeyd eləmişik ki, Fikrət Fariz Məmmədovun nəzarət etdiyi restoranlarda həqiqətən də yüksək keyfiyyətli bir kofi brendi var. Avstriya brendi Julius Meinl. Bu dünyada məşhur olan bir kofi brendidir və bu sırf, misal üçün bu kofini siz gedib reklam kimi olmasın, misal üçün Starbucks-da və orada Gloria Jeans-də başqa bir coffee shop-da bunu içə bilməzsiniz. Bu brand kofini yalnız Fariz Məmmədovun nəzarətində olan restoranlarda gedib içmək olar və ya almaq, əldə etmək olar. Yəni o həmin restoranlarda
balaca bir Əslində isə kiçik. üçüncü sort kofe də gətirilir. Qablaşdırılanda sadəcə olaraq bu cür kofe kimi adamlara sırılır. Yəni bu isə məsələ korrupsiyanın o biri tərəfidir. Amma həqiqətən də mən sizinlə razıyam ki, belə bir stereotiplər yaradılır ki, bu kofe, bu özü daha bir monopoliya, kofe monopoliyası və bu kofe sevgisi ağzından belə başa düşürəm ki, 3 kofe shop aşkarada bildiniz, belədirmi? 3 kofe shop, yəni hal-hazırda Bakıda Targovda bir kofe shop var, adı Red Cup'dır. Biri Xəqani küçəsində Landmark tərəfdə olan ikinci Second Cup, yəni üzr istəyirəm, Red Cup kafesidir. Biri Heydər Əliyev hava limanında olan Fly Coffee, yəni səma deyək də, səma kofedir. Bu 3 şirkət, yəni 3 restoran hal-hazırda fəaliyyətdədir və Şokoladnica adlı bir restoran var. O Azur Plaza'da, deməli, Megafan adlanan əyləncə mərkəzindədir. Ora hal-hazırda işləmir, çünki Bakıda və Azərbaycanda pandemiyaya görə əyləncə mərkəzləri hal-hazırda işləmir. Amma yəni bu biz məlumat əldə etmişik ki, bu restoranların şəbəkəsi çoxalır və hal-hazırda mən bilən Targov tərəfdə yeni bir filialı açmağa hazırlaşırlar. Ümid edirəm ki, növbəti araşdırmalarda biz buna bir daha qayıdacağıq. Biz sadəcə, yenə deyirəm ki, insanlara başa salmağa çalışırıq ki, korrupsiya əslində hansısa məmur villası var və bu korrupsiyoner deyilən bir şey yoxdur. Yəni, korrupsiya təkcə o deyil. Biz görmüşük ki, keçən araşdırmada görmüşük ki, saxta şirkətlər açıb dövlət büdcəsindən pul yuyanlar var. Vəkil kimi misalsın oturub, heç nə eləməyib, atasına güvənib şirkətlər açan var. Biz görürük ki, Azərsunun prezidenti və ya Kemaləddin Heydərov kimi oliqarx nazirlər villalar tikir özünə, belə deyək də, şirkətlər açır. Yəni, korrupsiya insanların beynində korrupsiya nə olduğunu biz, belə deyək də, onlara izah eləməliyik, başa salmalıyıq ki, yəni, bu ölkə əslində bütün sahələrdə korrupsiya var. Sadəcə bunu, yenə deyirəm ki, bunu faktlarla sübut eləmək çox çətindir. Və siz bu verilişin başında bildirdiniz ki, artıq mehman, sən hansısa restoranda gedəndə sən bəlkə də ora buraxmayacaqlar və ya çək qəbzi verməyəcəklər və bu bizə artıq problemlər yaşadır. Necə ki, mən əvvəl villaları çəkirdim, əlimizdən dronu aldılar və biz hal-hazırda evi çəkən birik. İndi biz heç olmasa belə restoranlara gedib qəbzi alanda və bu faktları, yəni təsdiq edici faktları əldə edəndə də olurdu. İndi bundan sonra biz gələndə tapşıracaqlar ki, mehman hansı restorana gəlirsə, qəbzi verməyin. Yəni bildirin ki, ümumiyyətlə bildirin ki, qonaqlıq, yəni pul hesabı çatıb və ya bildirəcəklər ki, bu bizdən sizə hədiyyədir və s. Yəni hər cür fırıldaqçılıq eləyəcəklər ki, həmin qəbzi verməsinlər. Ona görə biz çalışırıq insanlara yenə deyək ki, başa salaq ki, korrupsiya bütün sahələrdə var. Sadəcə o hansı sahələrdə elə sahələr var ki, çox belə professional işləyiblər və heç bir faktı ortada qoymayıblar. Heç bir izi, yəni bütün izləri bağlayıblar, heç bir ipucu qoymayıblar. Lakin biz çalışdığımız qədər çalışırıq, araşdıraq, çalışırıq insanları maarifləndirək, insanlara məlumat verək və yenə deyəm ki, bu araşdırmaları ona görə eləmirik ki, insanlar girib orada söysünlər, rahatlasınlar. Biz onu görsədirik ki, bizim pullar əslində hara gedir, bizə çatacaq pullar əslində kimlərin cibindədir və belə deyək də, yenə də ictimai nəzarət olanda, ictimai qınaq olanda bu korrupsiya faktlarının azalmasını müşahidə edəcəyik və bu da əlbəttə ki, yenə də ki, bu Azərbaycan xalqın xeyrinədir. Və növbəti araşdırmalar da maraqlı sahələrə biz toxunmuşuq.
İndi misal üçün növbəti araşdırmaları elanı verməyim, amma maraqlı mövzudur. Ondan sonraki gələn araşdırma ümumiyyətlə çox möhtəşəmdir və deyərdim ki, bu Azərbaycanda ümumiyyətlə bizim elədiyimiz araşdırmalar düşünürəm ki, hər həftə yeni bir mövzu ilə biz ictimaiyyətə çıxırıq. Amma yəni gələcəkdə bizi maraqlı mövzular da göstərir ki, ya maraqlı mövzulara da toxunacağıq ki, insanlarda bu korrupsiyaya olan nifrəti daha da belə də nətə deyim. Siz sonda da Korrupsiya çox olan maraqlı nifrəti daha sualınız da var filmdə. Sonda sual verirsiniz ki, və siz özünüz, mən belə başlayayım ki, bu gənclərə olan bir müraciətdir ki, bəli. yəqin ki, siz də öz ərizənizi hansı iş yerinə göndərmişsiniz və gözləyirsiniz, amma cavab gəlmir. Əslində bu da çox təsirlidir ki, sıravi vətəndaşlar başa düşmürlər ki, nəyə görə onlara gəlib çatanda iş yeri olmur, nəyə görə onları işə qəbul etmirlər. Ona görə ki, bax, belə proseslər gedir. Məmur balaları, nazir balaları hansı işlərdən çıxırlar, necə nəzarət edirlər, necə monopoliya alırlar və ona görə də sıravi bir vətəndaş üçün karyera qurmaq, inkişaf etmək, iş tapmaq, yaxşı həyat sürmək imkanları bu cür oğurlamış olur. Həqiqətən də çox təsirli, çox böyük bir işdir Mehman bəy. Minnətdaram sizə bir Azərbaycan vətəndaşı olaraq ki, bunları çəkib göstərirsiniz və Azərbaycan şəraitində və sizə olan bu təzyiqlərə baxmayaraq, rəğmən sizə və sizin araşdırmacı dostlarınıza növbəti dəfə yalnız təşəkkür etmək qalır. Allah sizi qorusun. Mən de Yeni teşekkür ederim. araşdırmalar gözləyirik. Bizdən isə sadəcə olaraq yalnız paylaşmaq yox, eyni zamanda bu qaldırılan suallara cavab tələb etmək qalır. Minnətdaram, Mehman Hüseynovla danışırdım. Çox sağ olun. Sağ olun, gecəniz xeyir.